Merhaba. Nasılsın hadi? Mahrum. Mahrum var. Allah saklasın uşaklar bizi. Yoldaşımız aradadır. Türmede. Üç tane uşak var aziz dostlar. Bu kişinin adı neydi? Nihat. Bu kız da. Şu an yalnızca. Siz bana yazdınız ki üç gün acık. He, iki gün uyudu çocuk. Hiçine uyumuyordu. Uçtu, yine galiba çay vermişim. Siz Gürcistanlısınız. Esiniz Yerazan. Yerazan. Hamımız Azerbaycanlıyız. Hiçbir farkı yoktu. Esas olan odur ki insanlığımızı itirmeyek. Ne lazım olsa kömək eləyək. Anaçam siz gəlin bacısı. Gəlmişik bir ailəyə Nardaranda. Vallahi billahi ürəyim paramparça oldu. Bura baxın. Uşaqlar 3 gündə acıymış. 3 gündə. Soyuducuda heç nə yox. Baxın. Hansı ki biz istəyimizdə uzanırıq. İstədiyimiz 3 cürə yemək yeri. Yenə Allaha şükür eləmirik. Bugünkü gün bura bax. Körpənin qarnı acdır. Allahın izniylə bizi bura Allah göndərib. Bu körpələrin dostusun, Allah bizim əlimizdən günləri yetirəcək inşallah. Biz bunlara nə lazımdır eləyəcəyik. Sizin də dəstəyiniz çoxdur. Siz də videolara baxırsınız, bəyənirsiniz. Kimin gücü nəyə çatır, həmişə göndərirsiniz. Biz birləşmək, birləşməsək faydası yoxdur. Birləşməliyik. Acı, bunca da uşağıma verirsin. Çok sağ olun, Allah razı olsun. Onu yiyə bilməsə də, sənə elə hesab eləməsə biz onu yani gətirmədik də. Yox, estağfurullah, çok sağ olun. Sənin ürəyin sevinsin, sağ olasın. Bizim, sağ olasın.